Bismillahirrahmanirrahim. Herkesi salamlayıram. Bugün de yeni kelam mövzumuzu devam edirik ve mövzumuzun esas hissesi şer meselesiydi. Esas mövzumuz şer probleminden ibaret idi. Ve biz geçen defa şer probleminin mentiq esasında söhbete başladık. Şer probleminin mentiq formasında, mentiq formatında təqdim olunma şəklini, yəni formasını göstərdik və dedik ki, şərri ilahiyyatla və hətta bunu insan həyatı ilə də təbii ki, qarşı-qarşıya qoya bilərik də. Mən ilahiyyatla deyirəm ki, çünki birbaşa olaraq ilahiyyata qarşı qoyulub daha çox xüsusilə də istər ilahiyyatçılar tərəfindən, istər hətta ilahiyyatın inkarçıları tərəfindən. Və hesab edirdilər ki, şərrin mövcudiyyəti Allahın mövcudiyyəti ilə tam ziddir. Məntiq forması bu cümlədən ibarətdir. Məntiq əsası bundan ibarətdir. Şərrin mövcudiyyəti Allahın mövcudiyyəti ilə ziddir. Nəyə görə? Çünki Allah mütləq xeyrxah, mütləq alim, mütləq qadirdir. Və belə olan halda şər də mövcuddursa, onun qabağını almalıdır. Amma almayıb, var, mövcuddur. Deməli, Allah bu sifətlərə malik deyil və deyilsə mövcud deyil. Və biz keçən dəfə bunu araşdırmağa başladıq. Dedik, tamam, bəli. Bəzi müqəddimələri bu argumentin bəzi girişləri düzdür, amma hamısı düz deyil. Əgər hər hansısa bir argument doğru nəticə vermək üçün bütün müqəddimələri doğru olmalıdır. Halbuki bu müqəddimələrin hamısı doğru deyil. İki müqəddimə, üç müqəddimədən ikisi doğrudur, biri doğru deyil. O iki, Allahın mütləq alim olması, Allahın mütləq qadir olması, qadirdirsə mütləq və mütləq mümkünləri yaratma iqtidarında olmalıdır. Alimdirsə bütün doğruları bilmək imkanında olmalıdır. Bu doğrudur. Amma mütləq xeyrxahdırsa mütləq şərrə mane olmalıdır. Bu dedik doğru deyil. Bu cümlə doğru deyil. Bir daha başlayırıq. Diqqətimiz olsun məsələyə. Bu cümlə doğru deyil. Doğru deyil, yəni doğru olması üçün doğru, yəni yəqini deyil. Qəti deyil. Yəqin nədən ibarət? Yəqin budur ki, bütün aləmlərdə belə olsun. Yəni, bunun əks ehtimalı olmasın. Halbuki bu cümlənin əks ehtimalı var. Bu cümlənin əks ehtimalı var. Yəni, xeyrxah olmasına rəğmən mane olmaya da bilər. Nəyə görə bu belədir? Biz dedik ki, şər problemi tərəfdarları üçüncü müqəddimə üçün əxlaqı ön fərziyə qururlar. Əxlaqı ön fərziyə, nədən, yəni ön fərziyə nədir? Əxlaqı argumentlə iştirak edirlər. Üçüncü müqəddiməni əxlaqa dayanan ön fərziyə ilə isbatlayırlar. Üçüncü müqəddimə budur, xeyrxahdırsa şərrə mane olmalıdır. Dedik, nə üçün? Deyirlər ki, çünki əgər xeyrxahdırsa şərrə mane olmazsa belə bir kəs, belə bir varlıq əxlaqi nöqteyi nəzərdən sual altındadır. Yəni, günahkar sayılır, deyir xeyr. Məhz elə bu əxlaqi konsepsiyaya, bu əxlaqi qanuna bizim iradımız var. İrad nədən ibarətdir? Belə bir əxlaq qanun mütləq şəkildə deyil. Belə deyil ki, mütləq və mütləq hər bir xeyrxah varlıq şərrə mane olmursa əxlaqi nöqteyi nəzərdən sual əlamətindədir və yaxud da günahkar və təqsirkar sayılmalıdır. Bu belə deyil. Həmişə belə deyil yəni. Nə üçün? Nə üçün belə deyil? Bu argument bununla budur ki, o üçüncü müqəddimə təbii ki, sual altına düşür. Çünki məsələn, yenə də misalla, məsələn, hər hansısa bir valideyn, ana, əgər ana öz övladını tənbih edirsə, öz övladına qışqırırsa, öz övladına rəftarı, məsələn, biraz iti rəftar edirsə, biraz üzərinə gedirsə, övladının üzərinə gedirsə, biz bunu necə hesablayırıq? Bunu mütləq şəkildə,
Biz bu valideyni təqsirkar bilə bilərik, günahkar hesab bilərik. Halbuki o keçən dərsimizdə, keçən söhbətimizdə dediyimiz o cinayətlə münasibətdə olan şəxsdən də fərqlidir. Yəni burada ana bilir də, qüdrəti də var, bilir. Yəni hər hansısa bir hal-hazırda öz övladına necə qarşı öz övladına olan tənbehdən agahdır və etməyə də bilər. Həm alimdir, həm qadirdir. Keçən dəfəki misalda dediyi cinayətlə qarşı təsadüfən qarşılaşan digər bir insan ola bilsin, bilməsin, keçsin, qüdrəti olmasın, köməyə keçsin. Bəli, elə olan halda əgər səhlənkarcasına yanaşırsa, onda günahkar sayıla bilər. Amma tənbih edən məqamda belə deyil. Tənbih edən özü elə iştirakçıdır. Tənbihin iştirakçısıdır valideyn, ana. Tənbih edir, yəni tənbih edir və tənbihə agahdır və etməyə də bilər, amma edir. Nə üçün? Çünki bilir ki, tənbihin nəticəsi bu günləri tənbih olursa, bu günləri övladı incirsə, incik düşürsə, bu dəyər ki, ömür boyu tərbiyəli olsun, ömür boyu hər hansısa bir məsələdən agah olsun, ömür boyu valideynə nisbətdə sayğılı olsun, ömür və sair və ilaxır. Yəni, böyük xeyirləri nəzərə alır, böyük məsləhəti nəzərə alır ana, valideyn və böyük xeyirlər və məsləhəti nəzərə aldığına görədir ki, bu günün tənbehinə razıdır. Yaxşı, belə olan halda üçüncü müqəddimə tamamilə sual altına düşür. Üçüncü müqəddimə deyir ki, xeyir və həm də ana xeyirxah, deməli xeyirxahlığından irəli gəlir ki, tənbehidir. Tənbehi elə xeyirxahlığından irəli gəlir. Halbuki üçüncü müqəddimə deyir ki, tənbeh həmən şərdə, məsələn. Halbuki üçüncü müqəddimə tənbehlə şərri, belə deyək, şərri xeyirxahlıqla təzahdı görürdü və bu bütün aləmlərdə də bunun doğru olmasını iddia edirdi və bunun əxlaqi ön fərziyyə qururdu bunun üçün ki, əgər xeyirxahdırsa və mane olmursa əxlaqi nöqteyi nəzərdən problemə məruz qalır. Gördü ki, xeyir, həm də xeyirxahdır. O əxlaqi nöqteyi nəzərdən də problemi yoxdur və şərə də mane olmur. Ana misalında məsələn. Nə üçün? Çünki digər bir deməli, çünki böyük bir xeyir və böyük bir məsləhəti nəzərə aldığına görə. Böyük xeyir və daha ali və geniş məsləhəti nəzərə aldığına görə. Deməli, biz şər probleminə digər bir müqəddimə artırmalıyıq ki, şər problemi nəticə versin. Yəni, dördüncü müqəddimə artırmalıyıq. Şər problemi, bəli, şər problemi nəticə verə bilər. Şər problemi ilahiyyatla ziddiyyətlidir. Amma haçan Allah, belə deyək, bu formada, dördüncü müqəddiməni artırıram, baxın, Allah alimdir, mütləq alimdir. Həmişə dediyimiz silsiləni qoruyaq. Allah mütləq qüdrət sahibidir, mümkünləri təbii ki, yaratma iqtidarındadır. Doğru, Allah mütləq elm sahibidir, hər bir həqiqəti bilmək imkanındadır. Doğru, Allah xeyirxahdır, Allah xeyirxahdır və şərrə mane ola bilər. Bu da doğru. Və dördüncü müqəddimə, şərrə o zaman xeyirxah mütləq xeyirxah varlıq şərrə dördüncü müqəddimədir var bizim artırdığımız. Mütləq xeyirxah varlıq şərrə o zaman mane olur ki, mane olduğu vəziyyətdən daha geniş, böyük xeyirlər və geniş məsləhətlər olmasın. Böyük xeyirlər və məsləhətlər olmadığı təqdirdə mütləq xeyirxah şərrə mane olmalıdır. Amma əgər bu baş verən problemdən, baş verən problem böyük xeyirlər və böyük məsləhətlərə dayanırsa, onda mütləq xeyirxah şərrə mane olmaya da bilər. Buna nə deyirlər? Buna deyirlər
Buna deyirlər belə cümlə olaraq, yəni bir qanun olaraq, yəni əxlaqi, etikal, hardasa argument. Şər probleminin etikal argumenti. Yəni şəxsin, şəxs xeyirxah varlıq, xeyirxah varlıq şərrə mane olmaması üçün əxlaqi argumentə əsaslanmalıdır. Və şərrə çox-çox xahiş edirəm ki, mən ona görə də biraz da cümlə və cümlə deyirəm ki, ya qeydiyyat olunursa və yaxud diqqət olunursa məsələ aydın olsun. Şərrə mane olmamaq, şərrə mane olmamaq əxlaqi argumentə dayanırsa, bu şər deyil, bu xeyrxahlığa zidd deyil. Əxlaqi argument nə ola bilər? Əxlaqi argument böyük xeyri nəzərə almaq, böyük məsləhəti, saysız hesabsız məsləhəti nəzərə almaq. Böyük xeyri nəzərə almaq və böyük məsləhəti nəzərə almaq şərrə mane olmamağın əxlaqi argumentidir. Kifayətdir bu cümlə. Şərrə mane olmamağın əxlaqi argumentidir. Əxlaqi dayanacaq yeridir. Ona görə bunu hesab edirəm ki, hardasa öz həllini tapır. Yəni şər probleminin, məntiq şər probleminin məntiq əsasında quranlar şərrin mövcudiyyətini Allahın mövcudiyyətlə ziddiyyətdə bilənlərin üçüncü müqəddiməsi məqbul deyil. Üçüncü müqəddimə bundan ibarətdir ki, mütləq şəkildə xeyrxah varlıq şərrə mane olmalıdır. Deyirik, bu nəyə görə belə olmalıdır? Bunu kim deyir ki, xeyrxah mütləq şərrə mane olmalıdır? Çünki deyirlər, əgər bu əxlaqi, onların əxlaqi ön argumentləri bundan ibarətdir. Şərrə mane olmasa, səhlənkardır deməli. Məsələn, necə deyərlər, nəzərə almayandır, deməli, xeyrxah deyil yəni. Yəni, istəmir və s. ilaxırda. Bu, ümumiyyətlə, mütləq şəkildə, yəni, çünki məntiqdən çox-çox xahiş edir, amma buna deyil, məntiqdən söhbət olunur, adi söhbət getmir burada. Məntiq, demək olar ki, o çox, bütün 0 və 100 həddində sərhədləri bəlli olan məsələdir. Yəni, belə deyil ki, həm də elə məqsədim budur da, məqsədim budur ki, yəni, xeyrxah varlıq şərrə mane olmalıdır. Yəni, əgər təbii ki, böyük xeyirlər, yox, dəqiq danışılmalıdır məntiqdə. Məntiq formatında hər hansısa bir əqidə bəyan olunursa, yəni bu bütün sərhədləri nəzərə alınmalıdır. Yəni, bunlar hesab edirlər ki, yəni xeyrxah insan şərrə mane olmalıdır, yəni mütləq şəkildə. Bunun heç bir istisnası olmamalıdır. Deməli, əgər şərrə mane olmursa, xeyrxah deyil. Biz məhz bunun üzərində dayanırıq, bu cümlənin üzərində dayanırıq. Dönə-dönə mən təkrar edirəm. Bu cümlənin üzərində dayanırıq. Xeyr, bu mütləq şəkildə belə deyil. Belə deyil ki, xeyrxah mütləq şərrə mane olmalıdır. Həmişə bəli, bəzi hallarda xeyrxah şərrə mane olmalıdır. Amma ola da bilsin ki, xeyrxah olsun, şərrə mane olmasın. Nəyə görə? Çünki xeyrxah varlığın şərrə mane olmaması üçün əxlaqi argumenti var. Onlar deyil, əxlaqi argument yoxdur, deyil, əxlaqi argument var. Əxlaqi argument nədən ibarətdir? Əxlaqi argument bundan ibarətdir ki, şərrin baş verməsinə nisbətdə böyük xeyir və böyük məsləhətləri nəzərə alır. Və böyük xeyir və böyük məsləhətlər bu kiçik şərrin baş verməsinə imkan yaradır. Ona görə xeyrxahlığı yerində şərrin baş verməsi də baş verir, ta inki böyük xeyir və böyük, təbii ki, məsləhətlər öz həllini tapsın. Baxın, bu məsələ şər probleminin həllində bir dənə qanuna çevrilib. Mən keçən dəfə demişdim, bugün də indi də qeyd eləyirəm. O qanun nədən ibarətdir? O qanun bundan ibarətdir ki,
xeyirlərin məcmuda şərdən çox olma prinsipi. Xeyirlərin məcmuda xeyirlərin şərdən çox olma prinsipi. Əgər xeyirlər şərə nisbətdə çoxdursa, bu şərrin mövcudiyyətini legitimləşdirir. Bu şərrin mövcudiyyətini rəsmiləşdirir. Əgər xeyirlər şərdən çoxdursa. Bu özü bir dənə qanuna çevrilib və ilahiyyatda əsaslı cavablardan şərrə, şər probleminə əsaslı cavablardan biridir. Bunun kökü mən biraz bunun haqqında söhbət edək. Sonra görək ümumiyyətlə. Bəs deməli, mərhələləri çox-çox xahiş edirəm. Mərhələləri itirməyək. Mən ilk mərhələdə bir növ şər problemi tərəfdarları tərəfindən çıxış etdim. Və şər problemi tərəfdarları hesab edirlər ki, şər Allahın varlığına ziddir. Və var şər, deməli Allah yoxdur. Baxın, çox sadə. Onlar və ikinci mərhələ bundan ibarətdir ki, xeyr, şərin mövcudiyyəti Allahın mövcudiyyətinə zidd deyil. Çünki şər probleminin tərəfdarları, arqumentlərinin üçüncü cümləsi sufistik cümlədir və üçüncü cümlə mütləq şəkildə qəbul oluna bilməz, qəti cümlə deyil. Çünki üçüncü cümlə, əgər şəxs əxlaqı arqumentə söykənirsə, şəxs şərrin mövcudiyyəti ilə xeyrxah varlıq şərrin mövcudiyyətində əxlaqı arqumentə söykənirsə, onun xeyrxahlığı şərrin olması xeyrxahlığına zidd deyil. Rahat şəkildə elə bilirəm, bu çox... Və dedi ki, bu qanunu olaraq nədən ibarətdir? Qanunu bundan ibarətdir. Bu əxlaqı arqumentin qanunu bundan ibarətdir. Xeyirlər məcmuda şərdən çoxdursa, şərrin mövcudiyyətini legitimləşdirir. Bu, bura qədər. Sonra görək hələ bunun özü. Yəni, biz indi şər problemi tərəfdarlarını demək olar ki, sual işarəsində qoyduq. Şər problemi tərəfdarlarını demək olar sıradan çıxartdıq bununla. Və bunun əsası Aristotelə qayıdır. Bu qanunun əsası Aristotelə qayıdır və sonra əlbəttə İslam fəlsəfəsində də bu qanuna yetərincə bəhrələr aparıblar və xüsusilə İbn Sina da demək olar ki, bu qanundan şər probleminə cavab olaraq bu qanundan istifadə edir və bu qanun nədən ibarətdir? Yəni təfsilatı, əsl sözün özü təbii ki, bəllidir. Bu qanunun özü ümumiyyətlə bir neçə belə deyək, bir neçə müqəddiməyə dayanır, söykənir. Bu qanunun tərəfdarları hesab edirlər ki, yəni xeyirlərin aləmdə xeyirlərin şərdən çox olması. Hesab edirlər ki, varlıq aləmi 5 cür təsəvvür oluna bilər. Xeyr və şərlə münasibətdə varlıq aləmi 5 cür təsəvvür ola bilər. Bu, bundan başqa da deyil. O da nədir? Ya tam mütləq xeyrdən ibarətdir, ya xeyr şərdən çoxdur və ya xeyrlə şər bərabərdir və ya xeyr şərdən azdır və yaxud mütləq şərdən ibarətdir. 5 cür. Bundan artıq da ola bilməz ki. Onun üçün o rahat şəkildə, bu da tamamilə məntiq əsaslıdır ya, tamamilə rasional bir bölüm üzərində gedir. Yəni, deduktiv bir, buna deyirlər deduktiv bölümdür, induktiv deyil. Deduktiv bölümün heç bir, necə deyərlər, artımı ola bilməz. Altıncı tərəf ola bilməz. İnduktiv bölümdə məsələn 6-7 də ola bilər, bizə məsələn 5-i lazımdır. Yox, bu elə deyil, bu elə 5 bölümdür. Ya mütləq xeyirdir, ya mütləq şərdir və ya xeyr şərdən çoxdur, ya şər xeyrdən çoxdur və yaxud bərabərdir 5 dənə. Amma bunlar belə deyirlər. Və nəticə etibarı ilə ikisini ancaq nəticə alırlar. Mütləq xeyir və xeyrin
şərdən çox olması. Xeyirlə şər təbii ki bərabər ola bilməz. Nəyə görə? Bu ağıllı və hikmət belə deyək, hikmət əsaslı varlığa uyğun gəlmir. Allahın varlığı ilə uyğun gəlmir. Bərabər ola bilməz. Çünki hər hansı bir varlıq, hər hansı bir varlıq belə deyək, məsələn Allah Allahın varlığı ilə bərabərlik təbii ki uzlaşmır. Nəyə görə? Çünki bu ağla sığmaz bir anlayışdır ki, bir nəfər belə deyək, məsələn misal olaraq bir nəfər həm özünü yaralasın, həm də özünü müalicə eləsin. Ümumiyyətlə əvvəldən yaralamaz ki müalicə eləsin. Bərabərlik təşkil həm şərlə xeyir əgər bərabərdirsə. Yəni həm özünü yaralayır şər rənumun olaraq, həm də müalicə eləyir xeyir rənumun olaraq. Əvvəldən heç yaralamaz da özünü. Ya əvvəldən heç bədəninə hər hansı bir xələl gətirməz. Ona görə bərabərlik ağla sığmazdır, mütləq varlığın mövcudiyyəti ilə, mövcudiyyəti şərti ilə. Və təbii ki, aydın məsələdir ki, şərrin də xeyirdən üstün olması yenə də ağla sığmazdır, xeyirxahlıqla ziddiyyəti var. Və mütləq şər də ümumiyyətlə deyil də, mütləq bu da aydın məsələdir, hamı elə üzrə azından biraz xeyir də var, belə deyil ki, mütləq şər olsun. Qalır iki dənə yol. İki dənə yol budur, mütləq xeyir ya da xeyrin şərdən üstün olması. Mütləq xeyir də baş verib, o da qeyri-maddi aləmdir. Qeyri-maddi aləm, yəni Allahın maddi aləmdən üstün qeyri-maddi mələklər, aləm və s. və ilaxır, din ədəbiyyatı o deyilən kimi ki, qeyri-maddi aləmin yaranması işim yoxdur onun ilə indi hansı keyfiyyəti, necə? Bu, çox, yəni istəyirəm bu, bu dəlilin tərəfdarlarının sözünü mən çatdırıram indi hal-hazırda. Axırı mütləq xeyr də var, amma öz aləmimizə gəldikdə isə indi onu bilmirik ya bilirik hansı keyfiyyətdə, gələk öz yerində ispatlansın. Amma öz aləmimizə gələndə bizim aləmimizdə, təbiət aləmində, insani aləmdə xeyr təbii ki şərdən çoxdur. Xeyr şərrə nisbətdə çoxdur. Və xeyr yəni mütləq dairəsi, ümumiyyətlə xeyrin dairəsi, problemlərin dairəsindən qat-qat çoxdur. Bu bir dəlildir, bir anlayışdır bu sahədə. Amma məsələ nədən ibarətdir? Baxın, mən bir məsələyə işarə eləyim və ola bilsin ki, sonra biz digər bir məsələyə keçid almaq üçün vaxtımız olsun. Bütün bu problemlərin əsasında nə dayanır? Deməli, bunlar hesab edirlər ki, xeyrin şərdən çox olması labüddür. Yəni, bu aləmdə əgər xeyr şərdən çoxdursa, təbii ki, o şərrin yaranması və şərrin mövcudiyyəti rəsmiləşir. Və bu aləmdə də belədir, deməli, təbii ki, rəsmiləşə bilər. Amma məsələ budur ki, əgər belə hesab ediriksə, çünki o əxlaqı qanuna, əxlaqı önfərziyyəyə biz bununla ancaq rəsmilik verə bilirik. Əxlaqı önfərziyyə nədən ibarətdir? Əxlaqı önfərziyyə bundan ibarət idi ki, xeyrxah varlıq şərrə mane olmaması üçün əxlaqı arqument olmalıdır. Bu. Sual olunur ki, o əxlaqı arqument nədən ibarətdir? Cavab verdi ki, əxlaqı arqument xeyrin və məsləhətlərin şərrə nisbətdə böyük olması. Və xeyr və məsləhətlərdir ki, geniş dairədə xeyr və məsləhətlərdir ki, şərrin baş verməsini rəsmiləşdirə bilər. Az şərrin təbii ki, baş verməsini rəsmiləşdirə bilər. Deməli, şərlər ya şərrin olması ya böyük xeyirlə nəticələnir və yaxud böyük şərrə manedir. Baxın, bu gedişata diqqət edin. Şər, hər hansısa bir şərrin problemin baş verməsi ya ümumiyyətlə böyük xeyrin baş verməsi ilə nəticələnəcək.
nəticələnir və ya hər hansısa bir böyük bir şərrin mövcudiyyətinə mane edir. Əgər doğrudan da böyük şərrin mövcudiyyətinə mane edirsə, bu az şərrin olması nə problemi var ki? Bunlar adi misallarda biz bəzən rastlaşırıq, hər hansısa bir şey ola bilsin, məsələn, müəyyən bir qiymətli bir şeyi, məsələn, hər an onun dəyərini bilməyənlər qiymətli bir şeyi aradan aparacaqlarsa, biz o dəyərli və qiymətli əşyanı, məsələn, zədələyirik ki, heç ona ümumiyyətlə toxunmasınlar. Çünki təmiz gördükdə, şəffaf gördükdə ümumiyyətlə ya götürəcəklər, ya ümumiyyətlə aradan aparacaqlar və yaxud mənimsəyəcəklər. Ona görə zədələyirik ki, qoy elə, yəni o kiçik bir zədəni böyük bir şərrin baş verməsinin qabağını alırıq. Kiçik bir problemlə böyük bir problemin baş verməsinin qabağını alırıq. Düzdür və yaxud kiçik bir problemlə böyük xeyrə yol açırıq ki, qoy ümumiyyətlə aradan getməsin heç olmasa bu. Bunlar çox ciddi məsələlərdir ya. Burada da o cür nədir? Burada da elədir. Burada da belədir ki, bəli, şər var, şər mövcuddur. Amma bu şər böyük bir xeyrə nisbətdə azdır və yaxud da ki, böyük bir şərrə manedir. Ona görə bu qanunun tərəfdarlarına görə hesab edirlər ki, əgər Allah bu aləmi, bu gördüyümüz şər problemlərlə yaratmasaydı, böyük şərrə səbəb olacaqdı. Yəni böyük və yaxud böyük xeyrə, böyük xeyrin mövcudiyyətinə mane olacaqdı və böyük xeyrin mövcudiyyətinə maneçilik özü böyük şərdir. Baxın, nə deməkdir? Yəni birdən əgər bu aləm yaranmasaydı, onda ümumiyyətlə insanlıq, insan kəraməti, insan humanistliyi, insan insana qarşı olan o dəyəri, insan dəyəri, o ədalət. Baxın, bu kimi də məsələ, mən misal çəkirəm. Yəni, ümumiyyətlə, insanlıq meydana gəlməyəcəkdi. Əgər, bir daha deyirəm, əgər bu aləm, bu kiçik şər, bu kiçik problemlərlə birdən yaranmalıydı. Yəni, deyək ki, bəli, heç o kiçik şər, necə deyərlər, şərri yaratmasın. Əgər o şərri yaratmasaydı, onda o böyük xeyirlər baş verməyəcəkdi. Yəni, tamamilə böyük xeyirlər baş verməyəcəkdi. Və yaxud böyük xeyirlər də baş verməsəydi, böyük xeyrin baş verməməsi özü bir şərdir. Halbuki yaradan böyük şər etməz. Ona görə, belə deyək, kiçik şər etməklə böyük şərrə mane olur. Kiçik şər etməklə böyük xeyrin icadına səbəb olur. Deməli, yaradan xeyrxahdır yenə də. Çox rahat, konkret. Bu, təbii ki, forma olaraq bundan ibarətdir. Mən vaxtdan istifadə edirəm və bir neçə məsələyə işarə olaraq qeyd edeyim. Sonra qalsın gələn dəfəyə söhbətimiz digər bir məsələyə, yəni əsaslı məsələyə işarə edeyim. Yəni, keçid almaq istəyirəm digər mövzuya, amma vaxt etibarı ilə saxlayacağım sonra gələn söhbətimizə təbii ki, bu bəhsi. Baxın, mən hesab edirəm ki, bu qanunun özü ilə tanış olduq. Birlik qanunu nədən ibarətdir. Amma bu qanun bəzən yetərli olmaya da bilər. Əsas indi məsələ bundan ibarətdir. Bu qanun yetərli olmaya da bilər. Nə üçün? Buna görə yetərli olmaya bilər ki, sual yaranır ki, yəni sadə bir sualla bu qanuna təbii ki, əks yana bilərlər. Bu qanunu sıradan çıxarda bilərlər. O da bundan ibarətdir. Yaradan mütləq qadirdirsə, mütləq qüdrət sahibidirsə, mütləq xeyrxahdırsa, nə olardı ki, həmən siz dediyiniz xeyirləri, o böyük xeyri və o ali məsləhəti o kiçik şər olmadan yaradıydı. Çox sadə və yenə də konkret elə bir şər tərəfdarları yenidən öz. Yəni, başa bildik ki, kiçik şərlərin əxlaqı argumentə, söykənmə problemi ilə biz
şer problemi tərəfdə olan sıradan çıxartdıq. Amma onlar yenidən və o nədən ibarət, o əxlaqi argument nədir? Əxlaqi argument xeyr və məsləhətlərin, böyük xeyr və məsləhətlərin kiçik şərrin kiçik şərrə rəsmilik verməsidir. Şər problemi tərəfdarları hesab edirlər ki, yaradan alimdirsə, qadirdirsə və xeyrxahdırsa, nə olardı ki, təbiət aləmini həmən böyük xeyr və böyük məsləhətlərlə neyin yerdi? O kiçik şər olmadan yaradıydı. Yəni, onlardı, o xeyirlər də yerində, o məsləhətlər də yerində, amma şər baş vermədən. Bu, təbii ki, nəzəriyyə və bu addım bizi digər bir nəzəriyyəyə, digər bir məsələyə keçid etmək üçün zəmin yaradır. O da nədən ibarətdir? O da şərrin xeyrə nisbətdə qaçılmaz nəticəsi olması. Yəni, şərrin xeyirdən ayrı olmama prinsipi, ayrı ola bilməmə prinsipi. Mən bəzən kəlmə cümlələrdə seçim çox dəqiqdir deyənə ona görə. Yəni, şərrin ümumiyyətlə xeyirdən ayrı olmama imkanı. Əgər xeyirdirsə, mütləq və mütləq onunla şərrin olması təbiət aləmində, təbiət aləmində. Əgər xeyirdən söhbət gedirsə, onun mütləq və mütləq şərrin onunla olması labüddür. Baxın, bu yeni bir mərhələdir. Çünki biz o xeyrin və məsləhətlərin böyük olmasında heç də iddia etmədik ki, şər o xeyr və problemlərdən ayrıla bilməz. Ona görə şər tərəfdarları rahat şəkildə yenə də etiraz edirlər və öz sözlərini kürsüyə otuzdururlar ki, yaradan mütləq qadir və mütləq xeyrxah, mütləq alimdirsə, həmən böyük xeyr və məsləhətləri bu kiçik şər olmadan yaradıydı ki, səbəb olur. Daha indi yenidən biz cavab olaraq, yəni ilahiyyatçı və Allaha belə deyək, Allahın varlığını o sifətləri ilə qəbul edən kəs qarşıdan yeni bir həll yolu ortaya qoyur. O həll yolu nədən ibarətdir? O həll yolu da bundan ibarətdir ki, xeyir təbiət aləmində, xeyir şərdən ayrılmazdır və yaxud şər xeyrin təbii qaçılmaz nəticəsidir. Ya ümumiyyətlə, xeyir də olmamalıdır və əgər də varsa, şərin olması labüddür. Bu yeni bir addımdır ki, mən bu addımı, çünki böyük bir, təbii ki, vaxt alacaq bizdən, saxlayıram gələn söhbətə. İndi isə burada söhbətimi tamamlayıram və hamını Allaha tapşırıram. Gələn görüşlərdə görüşmək ümidi ilə. Vəssalam.